Deməli, bugünkü dersimize kadar biz neylədik? Birinci dersimize Biz geldik. React'ın Yani bir çox komponentlerine, hooklarına, kontekstine, ref'ine, redusoruna baktık. Hatta proyektler belə işledik. Doğru mu? bəli. Düzdür, proyektlerimizin bir kısmını belə deyək de, YouTube'da paylaşmadık veya hər hansı bir səbəbdən qeyd eləyə bilmədik. Ama mesela nədir? Axırıncı keçdiyimiz user editor olmuşdu. Məqsədi nədir user editorun? Bizim bir dənə yaradılmış obyektdə fərqli-fərqli eventlər yazaraq, həmən eventlər üzərindən dataların üzərində modifikasiya işləri görmək. Doğrudur mu? Misal üçün, deyirdik ki, bu dataya nə isə əd elə, bu dataya nə isə əlavə elə, bu datadan nə isə sil. Doğrudur mu? Hansı ki, biz bunu futbol skorlarını tutan application'da da istifadə elədik. Aha, bəli. Bura qədər olan mövzularla bağlı nəsə sual var mı? Xeyr, aç. Okey. Bugünkü mövzumuz React-də ən çox istifadə olunan hooklardan biri olan use callback və use memo olacaq. Prinsipcə bir-birlərinə çox bənzəyirlər. Aralarındakı fərqlər nədir? İndi onu izah edəcəm. Aralarındakı birinin, yəni use memo dəyişənləri yaddaşa alır, use callback isə funksiyaları yaddaşa alır. Belə eləyək. Fərz eləyək ki, bizim yenə hər hansı bir siyahımız olsun. Tutaq ki, buyur başla. Bir dənə belə deyək də komponent, application komponenti yaradıbsan, əla. Bu application komponentinin daxilində tələsmə. Bu application komponentin daxilində bir dənə əlavə, iki dənə state yarat. Birinci olsun say. Okay. Say. Constant say olsun. Və bir də set say olur da, düzdür mü? Say başlanğıcda sıfırdan başlasın. Nümunə üzərindən gedirəm. Belə deyək də, əsas məqsədimiz nədir? Bu harda istifadə olunur ki, qısa məlumat verim. Tutaq ki, bizim bir dənə funksiyamız var. Bizim bir dənə funksiyamız var. Və bu funksiya çox belə deyək də, tez-tez istifadə çağırılır. Ekran şəkil çəkmə. Tutaq ki, bir dənə listimiz var. Listin içərisində komponentlər var. Bu komponentlər hər dəfə render olanda müəyyən bir funksiya var ki, o işə düşür. Hər dəfə işə düşdükdən sonra müəyyən sayda əməliyyatlar aparır. Aydındır mı? Bizim edəcəyimiz iş də bu günləri odur ki, həmin o komponentləri bir növ memonun içinə alaraq, yəni yaddaşa alaraq işlənməsini minimala indirək. Yəni lazım olmayan yerlərdə istifadəsinin qabağını alaq. Aydındır mı? Bu harda istifadə edəcək? Gələcəkdəki bütün proyektlərimizdə bunu biz istifadə edəcəyik. Tutaq ki, bizim proyektimiz ola bilər ki, məsəl üçün, istifadəçilərimizin siyahısını hardansa alırıq, sonra aşağıda onların üzərində əməliyyatlar aparırıq. Məsəl üçün, siyahının alınma işini biz götürüb use callback-in içərisində yazmalıyıq ki, əgər belə deyək də, bazadan siyahını gətirmək lazım deyilsə, hər dəfə render olanda proqram gedib bazıya müraciət eləməsin. Aydın mı? İndi sadə nümunə üzərindən verəndə özün daha aydın formada anlayacaqsan ki, nəyi demək istəyirəm. Onun için anlamaq üçün ilk olarak pis halını yazaq, yəni problemi yazaq. Sonra isə götürək, belə deyək də, o problemin kökünü yazaq. Deməli, başlayaq. İlk olarak, ya belə eləyək də, ilk olarak bir dənə əlavə bir komponent yarat, əlavə bir komponent yarat, əppdən kənarda. Bunu hələ ki saxla, əppi saxla, hələ ki əppdən kənarda bir dənə komponent yarat. Buyur. İstədiyin şey qoya bilərsən adını. Mən olsam nə qoyaram? Elə adın qoy. Obyekt. OBJ. List deyəcəkdim, amma gördüm. Tamam. Və bunun içərisinə index.js qoy. CSS-ə ehtiyac yoxdur. Zaten CSS-ləri özün bilirsən. Doğrudur mu? İndi neyini? Aha. Və indi bunun içərisinə
Deməli, neynə? İlk olaraq o reaktin yanından memonu import elə. Biz axı memo keçmişdik və görək memonu da hətta işin içinə qatanda belə yenə də optimizasiyaya gərək qalır. Yəni sən də deyə bilərsən ki, bəs biz memonun funksiyadır, memo funksiyadır. Sən deyə bilərsən ki, memonun içinə alaram, lazımsız renderlərdən canımı qutararam. Də memo funksiyadır. Amma ki, bəli, memonun içərisinə belə atanda, yəni problem hələ də qalmış olur. Aydındırmı? Okey. Memonu yuxarıdan yüklədin və indi bir dənə ilk olaraq edəcəyin iş nədir? Konsola yaz ki, obyekt render olundu. Elə orada yox, return-dan qabaq. Ki, yəni bu obyekt hər dəfə çağırılanda bunu bizə mesaj olaraq versin. Aydındırmı? Başa düşdün? Anladın mı? Bildin nədən söhbət gedir? Obyekt return olundu. Bəli. Obyekt return oldu. Aha. Yəni bu işlədi də, yəni belə deyək də, ya render oldu. Return yazma, render yaz. Nə fərqi var ki? İndi bir də bu iki dənə də props qəbul eləsin. Birinci qəbul eləyəcəyi props list olsun. İkinci qəbul edəcəyi props add list olsun. Yəni listə nəsə add eləmək üçün. Anladın mı? L-nı da böyünə yaz. Çünki l funksiyadır. Add list funksiyadır. İndi neyini? Listi map elə. Aha. Və i özün bilirsən də. Sonra buradan. Deməli biz deməli bunun arasına li verəcək bir dənə. Li ver geçsin. Ha. Yuxarıya da listin qarşısına da bir dənə yuxarıya da my list falan bir şeylər yazdı h ilə. Listin qarşısına. Yuxarıya da, yəni UL-a çay salır da. UL-in içinə al onda. Onda bunu UL-in içinə al, bax, dinlə məni. Bunu UL-in içinə al, divin yox da. Div nəyə gərəkdir ki? Aha, bildim. Və UL-də birinci komponentin əvəzinə də div qoy da. Yəni onu da sil, heç onlara da ehtiyac yoxdur. UL varsa da ona gərək yoxdur yaxın. UL-də də birinci H2 yaz oraya, yaz ki, tutaq ki, my, nə bilim, list. Okey, və listi map elədin, li-ni də ver o içəriyə, amma key də verməyi unutmadan. Biləm, özüm sərbəst yazıram. Super. İndeksi ver. Nə gərək var? List yazmaya ehtiyac yoxdur ki, li-ni də verə bilərsən. Yəni, başqa komponent olmayacaq. Başqa li-ni də verə bilərəm, şey də verə bilərəm. Aha. Yəni, bilirsən də onu. Aha, əlbəttə, birbaşa belə də verə bilərəm olsa. Əla. İndi bir də ki, belə elə, map bitdikdən sonra da bir dənə də button qoy. Ya da ya yuxarıda, ya aşağıda da. Yəni, qoy aşağıda elə. Aşağıda map bitdikdən sonra bir dənə də button qoy. O button, yox, UL-in içinə qoyum halısan da. Əsas komponentin UL deyil. Bu button-a da klik edəndə add list-i çağırsın. Elə adına da denən ki, əlavə et. Ya, hə, add list olsun. Add list. Buna da klik edəndə add list-i çağırsın. Add list gəlibə props-dan onu. Buna klik edəndə add list-i çağırsın. Bəli, props-dan gələn. Props-dan add list gəlməyib. Aha. Buna 10 klik yazmalıyıq da biz. Yazı da, bəs yuxarıya nə gedib yazırdın? Nə verməli sana? Add list-i. Şurada daha o rotəzdən funksiya yazmağa nə gərək var ki? Props-dan ötürə bilməliyik funksiyanı. Əlbəttə ötürərik. Şurada. Tamam, yaddaşa ver, gəlsin. Okey, indi gedə indi o birisi səhifəmizə, yəni app.js-in içərisinə. App.js-in içərisində bunu çağıraq işlədək və problemimizi çıxardaq. Deməli, ilk olaraq bunu import elə. Həmən o to-dos-u import elə. Neyse. İki dənə çıxdım, bir dənə çıxmalıyım. Hı-hı.
Obyekti yüklədiyin düzdürmün. Nədə o? Objects are not wild. Object, Obyekt adını dəyiş, obyekt var. Hayda, obyekt, obyekt adını dəyiş. List. Təmizlə list. Olsun. Və komponentin adını da dəyiş. Yaddaşa ver. Refresh elə. Obyekt render olundu, amma yenə problem var. Problem niyə çıxır? Cannot read the undefined map. Bir dəqiqə. Map deyir, oxuya bilmir. Niyə? Səbirli ol. Sən listi çağırdın haradasa. Sən listi çağırma. Mən dedim axı import elə. Listi niyə çağırdın ki? Listi sadəcə import elə. Çağırmağı istəməmişdim axı. Hələ oraya əməliyyatlar yazacaq hələ biz. Tamam. Refresh elə görüm. Əslində import eləyəndə gəlməlidə. On list olaraq dəyişməyibsən. Hata. Qovluğun adını list olaraq dəyiş. Dəyişməyibsən. Komponentin içində hələ də obyekt qalıb. Aha, hələ də obyekt qalıb. Onu düzəyiş. Hə. İndi nə edəyə? Gedək indi app-in içərisini yazaq. Deməli bir dənə say yaratdıq. Bir də ki, onda list deyilən dəyiş state yaratdı. Bir dənə də list deyilən state yarat, amma listimiz array olacaq da. Yəqin ki bilirsən də, düzdür mü? Bilirəm. Çünki array amma içində də JSON. Çünki map eləyibsən də. JSON-a heç gərək yoxdur. Hələ ki boş array qoy. Boş array qoy. Okeymi? Və indi nə edək? Get return-ın içərisinə. Yox, indi burada belə bir şeyə ehtiyacımız var da bizim. Birinci edəcəyimiz bu olsun. Deməli, sayı artır adlı bir dənə funksiya yarat. Sayı artır adlı bir dənə funksiya yarat. Bu sayı artırsın. Sayı artır adlı funksiya yarat. Okey. Və bu nə edəcək? Set sayı çağıracaq. Set sayı çağıracaq. Düzdür mü? Set sayının içərisində nəyi göndərəcək? Say plus 1-i. Yox, hə, o da olar. O da olar, olar. Tamam, problem deyil. Okey, bu birinci. Sonra bir də nə var? Azal. Add, yox. Add, o birisi tərəfdə add elə deyə. Nə idi onun adı? Add list, düzdür mü? Bir dənə də add list düzəld. Constant, add list. Hədən listə əlavə etmək üçündür də. Başa üçdən mi? Aha. Okey, bu da nə edəcək? Bu da belə bir şey eləyəcək də. Set I saw list. Set listin içərisində, yox, elə eləmək də. Set listin içərisində bir dənə S-i çağır, ya L-i çağır. L oxşarəsi, yəni elə bir özündən alıb özünə qaytaracaq. Da bildiniz, L oxşarəsi. Kvadrat mötərəzənin içərisində 3.L vergül 3.L vergül dırnaq içərisində nə bilim, yaz ora new list, new list, new item, new item. Tamam, hər dəfə klik eləyəndə new item əlavə eləsin. Bir dənə new item əlavə eləsin. Başa düşdün mü? Aydındır. İndi gəl return-ın içərisinə. Return-ın içərisində. Bir dənə bax, burada biz list.push eləyib də sonradan bunu eləyə bilərdik. Uzun iki sətrə niyə yazasan ki, bir sətrə yazmaq varkən? Aha, tamam. Amma yəni elə push command eləmək olar da. Bəli, təbii ki. Aydınım. Okey, indi nə ilə? Həmən o listi çağır. Listin içərisinə göndər listi və add listi. List komponentini çağır, onun içərisinə at map eləsin. Listin içərisinə... Listin şeyləri var idi da, düzdür mü? Nəyi var idi? Propsları var idi da. Hansı idi listin propsları? Bir dəqiqə. Bu xəta propsları göndərməyibsən deyə çıxıb. Deməli, list deyilir biri, düzdür mü? Bax da, mən bilmirəm, unutmuşam.
da list idi. Listin içine elə bu elə listin verir. Özünü göndərirsən. Bəli, bir də add list var. Elə add listin içində də add list var. Yəni də add list var. Bir də add list, aha, set list göndərmirsən. Add listi göndərirsən 14-ün sətirdəkin. Funksiya mı? Səncə? Bir dəqiqə. İndi belə elə, ged elə listə, listə ged. Aha. Listə ged. Listə belə elə. Deməli, neynə? Get orada button'dan URL'ın arasına HR koy. Button. Yani button'dan qabaq bir dənə HR çək də. HR koy. O. H2'dən sonra da HR koy. Qo bilək də listin öz itemları haradır. URL yox özdə ora OL at siyahı versin. OL at. OL elə onu. URL eləmə OL elə. Və indi yaddaşa ver, səhifəni refresh elə, bir dən bax hələ, render oldu ya baxarsan. Bax, səhifəni refresh elədi, bax, obyekt render olundu, düzdür mü? Aha. Sonra klik eləyirik, hər dəfə klik eləyəndə obyekt render olundu, düzdür mü? Aha. Doğrudur. Ondan sonra 100 effektdən istifadə edə bilərəm də bunun üçün. Nəyə? Bax, obyekt render, ha, bilmirəm. 100 effekt məqsədimiz o deyil, məqsədimiz 100 callback'dan istifadə etməkdir. Aydın mı? İndi gedindi app-in içərisinə. App-in içərisinə əlavə şeylər də qoyacaq. Obyekt render olundu, görsən burada çıxdı, düzdür mü? Aha. Doğrudur. İndi gedindi app-in içərisinə. App-in içərisində haradadır? Listdən sonra bir dənə HR daha qoy. Bir dənə HR daha qoy. Və bir dənə də div aç, divin içərisində ya bir dənə p aç. Evet. P-nin içərisində ya say, 2 nöqtə, yox da bir qarşısına bir say yaz, bilək də o rəqəm nədir. Say, 2 nöqtə, sayı ver bunun qarşısına. Aşağıda da bir dənə button qoy. Bu buttonda neynəsin? Sayı artırsın. Sayı artır olan funksiyanı çağırsın da, bildin necə? Plus standartdan qoy, hə, sayı artır. Okey, əla. Və buna da klik eləyəndə sayı artırsın. Ona görə də gəlirəm bura, 10 klik, sayı artır. Ay, sağ ol. Aha, səhifəni refresh elə. Yenədir. Nədə problem çıxdı? Bax, aha, burada nəsə problem var. Nə hansısa konstant olan dəyəri dəyişməyə çalışıbsan. Bu da hava bunu say konstantla veribsən, sonra say plus plus yazıbsan. Ona görə let edək gəl. Səhifəni refresh elə. Açdır. İndi, aha, sayı artır, refresh elə. Səhifəni refresh elə bir dənə. Çox artırma da, sürətli artırma. Bax. Sayı artır düyməsinə vur. Obyekt render olunur təzdən. Bax görsən, normalda obyektin yox. İndi məsələ o deyil. Məsələ obyektin render olunması. Bu sayı artır da, düzdür mü? Sayın artmasının obyektin render olmasına nə aidiyyəti var? Performans düşürülür. Aysa, performans düşür aşağıya. Bu sən deyərsən ki, bəs memo qoyduq, nə oldu? Əslində memo qoyanda komponentin belə deyək də yenidən yaradılmasının qarşısını alır. Yenidən yaradılmasının qarşısını almağına baxmayaraq, amma yenidən işə salmasına dəymir. Yəni, bax, use memo yenidən yaranmanın qarşısını alır. Amma işə salmaq yenidə eyni qaydada qalır. Yəni, var bir şeyi sıfırdan yaratmaq, bir də var, var olanı çağırmaq. Use memo onu biz qoyuruq ki, bunu yaratma da. Yəni, yenidən yaratma. Bu sadəcə nə olsun, belə deyək də, necə deyim, hər dəfə işə düşəndə çalışsın. Aydındır mı? Başa düşdün mü? Aha. Yəni, əgər sən, mən ona görə bunu get koda, bura get. Ona görə bunu bura yazdırdım. İndeksi yet. Ona görə bura yazdırdım. Use effect-in içinə yazmadım. Use effect-in içərisinə yazsaydım, sən fərqinə varmayacaqdın əslində o çalışır yoxsa yox. Bu işə düşürsə, deməli bu təzədən çalışır deməkdir. Düzdürmü?
Amma yüz effektin içərisində qoysaydın nə baş verəcəkdi? Hər dəfə yarananda çağırılacağı üçün deyəcəkdi, fərqinə varmayacaqdın ki, o əslində hər dəfə işə düşür. Aydın oldu? Bəli, bəli. Okey. Yəni başa düşdün mü problem nədir? Bu sayın Tudosa heç bir aidiyyatı olmadığı halda nə baş verir? İşləyir. Bu işləyir. İndi add item elə, item əlavə elə, yəni add list elə. Add list eləyəndə də yenə də obyekt render olundu, yazılır. İndi bir də saya vur. İndi bir də saya artır. Sayı artır. Sayı artırdım, bak yenə də. Yəni heç bir aidiyyatı olmadığı halda nə eləyir? Belə deyə də işləyir. Bunun necə qarşısına keçə bilərik? Sualı çıxır ortaya. Bəs tamam, bu performans düşüşü də həqiqətən düzdürmü? İndi mənim 10 dənə komponentim olsa, onu da eyni anda işləyəcək. Render olunmayacaq. Ha, bax, diqqətli olmalı olduğu nöqtə budur. Render olunmur, sadəcə işə düşür. Başa düşdünmü? Aydın oldu? Aha. Deməli, bunun qarşısına keçmək üçün biz istifadə edirik use callbacklərdən. Use callbackləri ilk olaraq gəlirsən, nə edirsən? Keçirsən elementin içərisinə, app-da. Yəni burayla işin yoxdur. Bura olduğu kimi qalır hələ ki. Aydın mı? Keçirsən elementin içərisinə, bir dənə yuxarıda use state-in yanına bəli use callback yaradırsan. Aha. Use callback yaratdıqdan sonra nə deyirsən? Deyirsən, bax, hər bir şeylə işin bitib, orada add list var. Add listi, add listin. Qarşısındakı o error funksiyonu bütöv control x elə, yəni bərabərdən sonranı control x elə, birazdan onu yazacaq. Buranı? Onu control, bütöv də 17-ci sətrə qədər. Control x. Control, tam demədim. Qaytar yerinə. Bərabərdən sonra dedim. Bərabərdən sonra. Bildim, bildim. Tamam mı? İndi yaz ora use callback. Okey, yaratdın mı? Aha. Və bunun içərisinə funksiyadır da, bunun içərisinə mötərizə açırsan. Amma şeylədiyimi göndərir. Yapışdırırsan ora, bəli. Birincisi funksiya alır. Funksiyanı yapıştırırsan ikinci argument olarak ise array alır. Array koyursan ve array'ın içerisinde hansı komponentle əlaqəsi varsa, hansı dəyişənlə əlaqəsi varsa onu verirsen. Yani deyirsən ki bunun əlaqəsi var neylə? Listlə. Bəli. Listin altında niye sarı yandı? Mən satmam. Tamam. Yansın. Problem değil. İndi bir dən səhifəni refresh edin. Bir dəqiqə. Okay. Aynı bir kızı ədlisdə vuraq. İşləyir. Yəni, səyəlmiş. Okey. Say artır. Təsir eləmir ki? Gördün? Yəni, bu nə deməkdir? Bu da deməkdir ki, yəni, ədlisdin, yəni, belə deyək də, bu listin aidiyyatı var yalnız burada verdiyim elementlərə. Bir dən vergil olaraq bura sayı da göndər. Onda ikisi də artacaq, ucaq. Düz ikisi də artıq. Add list elədim, render oldu, düzdür mü? Aha. Deyir, render olur. Bu mən sizə bir şey deyim. Mənim fikrimcə bu, çünki biz use effektlərdə işlətmişdik. Yadınızdadır, misal üçün, use effektlərdə deyim ki, 4 dənə button-ımız var idi. Hansı ki, misal üçün, 10 manat borc al, 20 manat borc al. Şey, borcu keçdikcə, misal üçün, göstərir. Sonradan gəldik, use effektlərdə içində yazdıq. Və bir müddətdən sonra nə oldu? Biri var idi ki, konkret açılanda, yəni, səhifə refresh olunanda gəlir. Bəli, 3 dənə. Aha, sonradan önce gəldik biz bura array-ı əlavə edib, array-ın daxilində misal üçün borc verməyi yazanda, ancaq nəyə klik edirsə borc verməyi çıxırdı. Ocaq borc almaq çıxmırdı. Bu da eyni, callback da yəqin ki, eyni sistemdir. Təbii ki, eyni məntiqdir. Use callback eyni məntiqdir. Sadəcə belə deyirəm. Deyirəm ki, bu funksiya, yəni bu, belə deyək də, bu funksiya bağlıdır nəyə? Listə. Yəni, bu funksiyanı mən hara bağlasam, yəni, hansı dəyişənə bağlasam, həmən o dəyişən yalnız burada verdiyim siyahıdakı elementlər
icra olunanda render olunacaq. Yəni onda list belə deyək də bir növ listin render yox, yaradılması, yəni listə təsir yalnız bu use callback-in içərisində verdiyim dəyişənlər dəyişdiyi işləyəcək. Aha, əla. Mən bir dənə sual verə bilərəm. Mən onda sizin deməyinizdən belə çıxır ki, indi bilmirəm mən düz anlamışammı? Memo işlətdiyim yerdə use callback-də işlətmək məcburiyyətindəyəmmi? Yox, yox. Onun öz yeri var, bunun öz yeri var. Əgər belə deyək də, sənin funksiyaların, yəni sənin o yazdığın funksiyalar, belə deyək də, 10 dənə burada state ola bilər, düzdürmü? Məsələn, ötən dərsdə düzəltdiyimiz, ötən düzdən rekord eləmədik də, score application düzəltdiyi. Bəli. Orada nələr var idi? Fərqli-fərqli funksiyalar işə düşürdü, eyni anda, düzdürmü? Hər dəfə fərqli-fərqli funksiyalar işə düşəndə buradakı listlər var idi. Nə bilim, futbol oynayanların siyahısı, oynamayanlar. Təbii ki, orada ucu use callback qoymalıdır. Aydındır mı? O bəzən olur ki, ehtiyac doğulmur. Ona görə bu dərsi bitirəndən sonra sən açırsan, bir də memo ilə olan dərsə baxsan, sonra bir də bunlara baxırsan. Yəni, mən memo ilə olan dərsə baxmışam. Memo məqsədi nədir? Təzədən render olunmanın qarşısını alsın. Bəli, təzədən render olunmanın qarşısını alsın və performansının qarşısını alsın. Bəli. Çünki amma biz, Use callback-in fərqi nədir, məsələsi nədir? Use callback isə render nədir? Heç funksiyanın yaradılmasını belə, yəni belə deyək də işə salmır. Yəni funksiya heç yaranmır. Yəni heç bu funksiya elə bir növ belə deyək də render olanda normalda bu nətər olur. Burada hər hansı bir state dəyişəndə sayı artırıram da tutaq ki nə baş verir? Bu return başdan axıra işləyir, düzdürmü? Doğrudur. Aha. Bax. Memo ilə eləyəndə bunu çağırır. Amma get koda return işlətmir. Baba, return işlətmir. Çağırır, return işlətmir. Amma return nə qədər gəlir? Başa düşdünmü? Aydın oldu? Okey mi? Memo budur. Amma indi bir də bura get. Use callback nədir? Use callback isə gəlir. Bir növ burada görür ki, list buna bağlıdır da, düzdür mü? Doğrudur. Aha. Bunu gördüyü anda nə edir? Pas keçir. Deyir ki, bu heç yoxdur. Belə bir şey yoxdur ki, burada deyir. Elə bir baba bunu burada görmür. Birbaşa HR-dən oxuyub işə salır. Başa düşdün mü? Aradakı fərq odur. Əsas fərq odur. Anladın? Bildim. Yəni, memo bunu görür. Sadəcə return-ün, yəni render-ün işə salmır. Amma use callback isə heç bunu belə görmür. Anladın mı? Aha, bildim. Başa düşdün? Aralarında incə fərq var. Hə, ehtiyac nə zaman doğur? Ucə ona qənaəti sən qənaət gəlirsən ki, məsəl üçün, ola bilər ki, burada render olmaz, amma bunun içərisində nəsə audit apararsan. Nə bilim, sayın artımın azaldılması və s. bu kimi şeylərin auditini apara bilərsən. Onda təbii ki, callback-ə yazmayacaqsan. Amma yox, o kimi şeylərə ehtiyacın yoxdursa, yəni bir sözlə də dəyişən state-in, yəni sayın, bunun içərdəki elementlə yaxından uzaqdan əlaqəsi yoxdursa, nə edəcəksən? Birbaşa atırsan use callback-in içinə. Anlaya bildin mi? Aha. Okay. Və burada biraz məntiqi qərar vermək məsələsi var da. Yəni, məntiqi qərar verirsin. Bu use callback-imiz. Məqsədi çox sadədir. Bunu yazılan funksiyanı, yəni funksiyanın yazıldığı elementi nə edəmək? Yaddaşları, yəni RAM-da yaddaşda saxlamaq üçündür. Yəni, belə deyək də, bir növ performans artışı yaşanması üçün bu variantdan biz istifadə edirik. Okey? Bəli, bəli. Sualın var, nəsə? Xeyr, xeyr. Tamam. Belə eləyək, rekordu saxla, biraz fasilə verək, sonra isə use memo-ya. Tamam. Bir dəqiqə. Deməli, biz use callback-i anladıq. Ki, indi belə elə. Bu SRC-nin eyni kopyasını al, təkrar yazmayaq. Yəni, bunun üzərində şey eləyək. Get, ilk olaraq qovluğa get. Qovluğa get, ilk olaraq. Qovluğa. Buradan eləyə bilməyəcəksən, axı. Get normal qovluğuna. Aha, gedirəm qovluğuma. Düzdür. Bir dəqiqə, səbirli ol. Bəlkə belə eləyək, heç qovluğa yox. Təzə bir dənə komponent yarad. Yox, yaradım da.
Tamam, ben. Burada navigatör sistemi qurmam sanki, düzdür mü? Navigator sistemi yox. Yox, onda komponent yaratma. Elə app'in yanında bir dənə də əlavə elə bir belə deyə də app 2 deyilən bir şey yarat. App 2.js bunu Konkret. bağla, bunu bağla, bəli. App 2.js yarat. App Tamam. 2.js. Okay. .js. Okay. İndi bunu neyini? Bunu import elə indeksin içərisinə. Bunu ayrıca alın komente şeyde. O birisindən işin yoxdur. Bəli, index.js-in içərisində bunu al komentə, app2-ni import elə bura. Tamam. Peki. App'nin de işin yoktu. App 2'ni koş bura. Proyekte app 2'ni koş. Tamam. Okey. Ve indi girer. App 2'nin içerisine gir. Neyin Qalanı İlk bağlı. olarak. Necə? Bəli, onları bağla. Sırf app 2'nin içerisinde kal. Okey. Edeceğimiz iş budur. İlk olarak use state import edelim. Bir tane bizim ihtiyacımız olacak state'e. Tamam. Okey. Geldi yine eyni qaydayla app'in içerisinde bir tane count yani say bir tane de list yarat. Okay. Count sıfırdan başlasın. Hatta o taraftan kopyalaya da bilərdim prinsip ama neyse işimiz yoktu. Tamam ve bir tane de list yarat. Küçük yarat da list. Setlist. Okey. Tamam. İndi neyine? Bir dənə də belə deyək də sayı artırmaq üçün. Ona elə list count verdin. Okey de onda add count və yaxud da nə bilim yəni sayı artırmaq üçün increment Artırmaq falan üçün bir də şeylər verdin. sayı artırmaq üçün Add count. sayı count artırmaq üçün. Okey. Və burada neyine? Bir dənə function yaradırsan. Ve function içerisinde de verirsen ne? Set. Özüm yedim. Aha, tamam. İki. Tamam. Bunu belə de eləyebilirsin. Bu arada bunu öğrenmişsen ya keçmen dediğimi yaz ora. Bir de oradan C qaytar. C plus 1'i de verebilirsin. Bilirsen de yakin ki. Al komenta. Eynisini kopyala aşağı. Hə, setin eynisini kopyala aşağı. Birinci variant bu. Aha. İkinci variant count plus 1'i Count göndermek. plus 1 bilirim onda. Yaz yaz. Onu da yaz. Belə deyirsiniz. Count plus 1. Bu için. Üçüncü variant ise kopyala aşağı bir tane de eynisin. Al komente. Yox, 10 içerisine git. Array'in içerisine git. 10 içerisine git. Bəli. Yox yox. Onu, bir dakika. Neyini sen? Count plus 1'i sil orada. Orada bir tane her hansı bir V gönder. V ox işareti. Tamam. V o yani value ox işareti. Bu da count'un özünü qaytarır. V plus 1. Yani bu da eyni işi görür. Aydın mı? Aha. Həmişə eyni şey yazsan ona göre dedim. Başa düştün? Tamam. Okey. İndi bir de add belə deyək, də list Belə de yarat. olsun. Onu da bil. Bir Necə? dənə Add belə list. de kalsın. Bəli, qalsın. Tamam. Add list yarat. List. Düzdür mü? Bunu da bayaqşı kimi də. Beraberdi. Düzdür mü? Bu Deməli. Bunu hələ yaradacağım. Birinci bildiğin üsulu özün yaz. Setlist. Deməli add list vermək istəyirsiniz, değil mi? Yani. Bayaqçı kimi bu belə. Listin bir dənə də new list deyilən bir şey bu. Yox, her defa vuranda new list əlavə eləsin. Da bayaqları necə Bildim, edin? bildim, bildim. Setlist, düzdür mü? Belə. Bir de Hı. L dash dash L düzdü mü? El yox, list. Ve list Virgül, virgül tırnaqda. tırnaqda new Ne? New list. Yani köhnəni at ve köhnənin dalınca da yeni list at. Aydın mı? Bu list. Yok birinci. Bu ben birinci. proje açmıştım ona göre. Aha. Neye? Push. Push, bu birinci. Onu qaytarıyor. İndi eynisin push'la yaz.
Yoxda aşağıdan kopyala. Ha, elə. Eynisini push-la yazanda onu bəli, bu da gərək yazmalı ki, list.push. Get yaz da, yəni yaz. List.push. Düzdürmü? Belə array açır. Array yox. Əslində JSON açırdı. JSON-dur sənin datan, yox. JSON-dan söhbət getmir orada. JSON əlavə eləyəndə JSON açırsan. Mən sadəcə new list əlavə eləyəcəm. Ha, onda bura yazıram ki new list. İfs yox. Düşün məqsədi nədir? Yəni nəsə əlavə etməkdir. Ha, ona görə gəlirəm bura. İfs yox. Okey, bu ikinci. Üçüncü sol. Al komentə üçüncü solu göstərim. Üçüncü solda budur. Set listin içərisinə 3 nöqtə ilə yazmışsan, 3 nöqtə ilə yazmamışdan qabaq birinci silirsən onu. Bir dənə yenə də bundan value qaytarırsan. Yox, o dırnağı kvadratı sil. Value qaytar. Və kvadrat mötərizənin içərisində 3 nöqtə value, virgül new list. Yəni V, virgül, dırnaqda new list. Bu da eyni işi görür. Aydındır mı? Başa düşdün. Bəli, bəli. Yəni fərqli-fərqli üsullar var. Hansı sənə rahatlı durumuna görə istifadə edirsən. Okey mi? Tamam. Tamam. Optimal versiyası deyəndə ya fərqi yox. Optimal versiyası hamısı eyni iş görür. Yəni sənə hansı rahatdırsa onu yaz. Mən adətən bu da hava bulub birincidən istifadə edirəm 15 dəkindən. Aha, tamam. Vəziyyətə görə da indi baxır vəziyyətə də baxır bu arada. Aydındır mı? İndi get 23-cü sətirdən davam eləyək. 23-cü sətirdə etmək istədiyim iş nədir? İlk olaraq ora bir dənə h2 ilə my list yaz. Sonra bir dənə UL aç. UL-in içərisinə o listi map elə. OL aç. OL aç. Fərqi yoxdur. Yəni, məsələmiz o deyil ki, məsələmiz biz optimallaşmağı görməkdir. Başa düşdün mü? Bəli. O bizim üçün önəmli deyil. OL-di, UL-di. Bunun içərisində listi map elə. Elə birbaşa P-liyini aç, ver onun içərisində də nə ehtiyac var növbəti sətrə keçməyə? V-ni yaz ora, orada K-yə də İ-ni yaz, yesin. Ay, sağ ol, əla, super. Deməli, ney nədir? My listi verdim. Düzdür, my listin aşağısında bir dənə də onda... Heçir. Aşağısında bir dənə də add, belə deyək də, list qoy. Yəni, orada bir dənə düymə olsun, o düyməyə vuranda elə bir təzə add list işə salsın. On klik olanda nə baş verməlidir? On klik olanda da add list siyasi işə düşməlidir. Tamam. İndi bir dənə indi ora count artıran funksiyanı sal. Bir dənə də aşağıdan. Aşağıdan bir dənə də buton qoy. Ona da klik edin də count artırsın da. Bayaqki işlərin eynisi də. Aha, bildim. Prost əlavə komponenti atmadım da elə bir. Başa düşdün mü? Bəli. Yəni bir yerdə. Yanbayan yaxşıdır yoxsa? Fərqi yoxdur. Önəmli olan gördüyü işlərdir. Yəni o bu dəqiqə üçün bizim üçün önəmli deyil orada. Yanbayan yazırsan yoxsa necə yazırsan. Aydındır mı? İndi bir dənə aşağıda bir funksiya yaz. Əsas bax, işin sirri gəlir bura. Aha, bir dənə funksiya yarat. Funksiyanın işi olsun hesabat. Tutaq ki, bu hər hansı bir böyük bir dənə hesabat aparacaq. Yaz, funksiya. Da adın qoy, hesabat qoy. Array function-dır. Və bir dənə argument alsın tutaq ki, E yazdın. Ha, olsun, tamam, problem deyil. Və konsola bir dənə ilk olaraq funksiya işə düşəndə konsola yazsın. Hesabat aparılır. Hesabat başlandı. Belə yazsın. Hesabat başlandı. Aydın mı? Okey. Və aşağıda bir dənə for qur. Biraz gecişdirək də funksiyanı. For qur aşağıda. Elə hesabatın içərisində də. For qur birdən 1 milyona qədər, ya 10 milyona qədər bir dənə orada for qur. İ bərabərdir 0-dan. Az 1 dolar. Fərqi yoxdur. Məqsədimiz yəni böyük bir for qurmaqdır. Yəni bir dənə 0 yazdım. Nə yazdım? Nə ehtiyacı? Kiçikdir 10 milyon.
Buna içine de on içerisinde de ya da argumenti plus plus yaz geçsin. Yani e plus plus. Tamam. Ve aşağıda da return ile e'ni. Orada eləyirlər. Oradan. Burada. Tutaq ki, elə bir hər dəfə e'ni artıracaq. Və axırda da e'nin son qiyməti nədirsə onu qaytaracaq. Aydındım? Tamam. Hə, indi get yuxarıya. İndi get yuxarıya. Yuxarıda bir dənə o hesabat funksiyasının böyük hərflə yaz. O funksiya olsun. Bir dənə də hesabat adlı kiçik bir dənə dəyişən yarat. Yuxarıda. O funksiyanın birinci hərfi böyük olur da. Qalanından böyük yazmaya ehtiyac var. Tamam. İndi o 7-ci sətirdə bir dənə konstant yarat. 7-ci sətirdə də bir dənə konstant yarat. Funksiya işə düşəndə, konstant yarat. Və edəcəyi iş nədir? Bərabərdir. Həmən o funksiyanı çağır, hesabat funksiyasını çağır. Onun içərisində də count-u göndər. Count-u göndər. Yəni count-un üzərində tutaq ki, hesabat aparacaq. Yəni count-u bir vahid, bir vahid aparacaq. Problem nədədir? Hesabat before... Orada məsələ nədir? Dayan bir dəqiqə. Məsələmiz, bilirsən hardadır, hesabat funksiyasını ayır bunun içərisində. Çünki görə bilmir onu. Yəni, hesabat funksiyasını ya apar, hesabatdan yuxarıya at, ya da ki, çıxar deli importun aşağısına at. Yəni, bu hesabat funksiyası tutaq ki, da xaricdən gəlir, ya importun aşağısına at. Ehtiyac yoxdur ora qoymağa. Nə fərq oldu ki, yəni, eyni şey çıxdı. Yəni, yeni dəfin içindədir prinsipcə. Qalx yuxarı, importu ikinci sətir at. At ikinci sətirə. Niyə görə bilmək? At, at ora. Yox, məsələ nədir? Bu, belə deyək də, bu formada biz bunu yazırıq ki, belə deyək də, necə deyim? Sənin bu elementlərin, yəni bu hesabatın digərin görə, bu əpin içərisində olduğuna görə hesabatı çağırır və anlaya bilmir bu hesabat hardan gəlir. Amma funksiyanı sən çölə qoyursan, birinci funksiyalar yaradılır, bunun içərisinə girəndə, yəni 15-ci sətirə girəndə artıq görür ki, çöldə bir dənə hesabat yaratmışdım və o hesabatı istəyir məndən. Anladın mı? Aha. Yəni bu içərdəki lokaldır, çöldəki qlobaldır, baradakı fərq odur. Başa düşdün? Aha. İndi edəcəyimiz nədir? Edəcəyimiz başqa bir şeydir. Deməli, bizim edəcəyimiz iş, sən ora bir dənə count-u da yazdır da hər hansı bir yerə. Add count-dan qabaq count-u da yazdır. Yazdır da count bərabərdir ya say bərabər. Neynirsən? UI-da hanı? UI-anı? UI-da 41-ci sətirdə add count yazıb sana. Ondan qabaq yazdı. Hesab yaz ki ora. Aha. Aysın. Say bərabərdir yaz da qarşısına. İndi count birbaşa sıfır çıxacaq ora. Nə biləş nədir? Aha. Və digər tərəfdən də aşağıda da hesabatıları da yazdır da aşağıya. Aşağıda bura. Aha. Bunu da belə veririk. Təbii ki də. Aha. İndi gəl belə bir şey eləyək. Səhifəni refresh eləyək. Orada function içərisinə şey qoyubsan, belə deyək də, 1 milyon qoyubsan. Orada 2 dənə də sıfır əlavə at, ya 3 dənə də sıfır əlavə at. Biraz bayağı geciksin o. Atdın. Okeydir, problem deyil. Əla, super. Refresh elə. Qo donsun, narahat olma. Bizə lazım deyil də donması. Qo hesabat geçsin. Geçsin, geçsin. Bir yerdə blok olsun. Sən nəyisə artırmağı vurdun? Heç nəyə vurmadım. Refresh-ə vurmuşam. Tamam. Bunu bağla, localhost 3000-ə təzədən gir, bağla təzədən gir. Oradakı sıfırları biraz azalt, o qədər, yəni birin heç olmazsa azalt. Və o proyekti bağlama, sıfır azalt, kontrolü bir dənə çox yox. Okey, indi tabı bağla, bunu yox, bundan işin yoxdur. Chrome-u bağla, yəni Chrome-un o React app var, onu bağla. Ha, okeydir, daha ehtiyac yoxdur, daha gərək qalmadı. Refresh edeyim təzəm bir də. Refresh elə, hə. Elə gecikməni görək. Bax, gecikməni görürsən mi? Bax, orada bir dənə loading var da, düzdür mü?
Bəli. Bizim elə əsas məsələmiz budur. Use memo'nun əsas ehtiyac duyacağı nöqtə. Bu niyə loading olur? Gə səbəbini izah edeyim birinci. Aha. Görürsən, hər dəfə proqram import olanda, indi yadında sal, sənə asinkron və sinkron funksiyanı izah edeyim. Elə bu yeridir, elə konkret. Aha. Hər dəfə proqram import olanda nə baş verir? Bax, gəlir burada funksiyanı yaradıb, düzdür mü? Gəlir burada deyir ki, mən bir dənə hesabat dəyişənim olacaq, hesabat dəyişənim, hesabat funksiyasından geri gələn cavabı istəyir. Və bu da 1 milyon, 1 milyondur, neçə, milyard deyir bu. Milyarda qədər yazır, aydındır mı? Baş, milyarda qədər bir dənə sayır, çıxan nəticəni return eləyir hesabata. Yəni, o oradakı şey fora gedir. Yəni, o vaxt heç fora gedir. Bax, hesabat başlanında sözü çıxıb, görürsən mi? Bizə nə deyilə bilər? Hərə for sayır arxada. Qo saysın. Bax, təsəvvür elə, sənin belə bir əməliyyatın var. Bu, aha, indi foru biz belə qoyduq. Ola bilər ki, məsəl üçün, sənin əməliyyatın 10 min data üzərində aparsın. Bu qədər gecikməsin, amma bir 2-3 saniyə gecikməsin. Və yaxud da 5 dənə 10 min üzərində əməliyyat, 10 min data üzərində əməliyyat apara bilərsən. Məsələn, ötən dəfə skorlar var idi, yadıva yəliyir. Bəli. Futbol oyunlarında nə qədər skorlar olur, düzdür mü? İndi o skorları təsəvvür elə, hər dəfə hesabat aparıb, hesablayıb, ekrana vermək lazımdır. Hər dəfə hesablayıb, ekrana vermək lazımdır, düzdür mü? İndi dərd nədir? O sıfırların sayını biraz azalt. Yəni bu çox gedir. Bir dənə də sıfırın sayını azalt. Ctrl S. Bunu bağla, təzədən aç bu tabı. Yəni o gecikməni əsas sənə izah eləməyə çalışırdım. Tabı bağla təzədən. Yox, yox, indi refresh elə də yəni. Görək. Mənə lazımdır ki, o biraz refresh olsun, geçsin. Oyda, sən 6 dənə sıfır qoy, kifayətdir. Çox qoymuz, hə? Mən artır demişəm, sən lap öldürübsən. Vur demişəm, öldürübsən. Refresh elə. Yəni, o çox böyük, fantastik rəqəm, deyil mi? Stop elə, təzdən işə sağ. Go, geçsin. Mən də keçirib bilə xodlamasın, şeylər. Yox, yox, ehtiyacı yoxdur. Maksimum sən tab bağlayıb təzdən açarsın. 6 dənə 0-ə qədər saymaq özü də böyük işdir. Yəni, məsələ orasındadır. 6 0 bir dəqiqə tabı bağla, təzdən aç. Tabı bağla. Yəni, onu X-i vur oradan. Oradan? Ha, okey, işlədi. Problem yoxdur. Bağla bəli onu. Bağla onu. Yox, bağla. Təzdən indi aç. Yeni tab aç. Yazın localhost 3000. Neynirsən? Buran niyə? Burayla nə işin var sənə? Sən localhost 3000 yaz. Bu açılsın. Məncə bizim məqsədimiz bu refreshin qarşısını almaqdır. Təbii ki. Başa düşdüm. Qarşısını almaq deyil. Əsas problem orada refreshdə deyil. Problem hər dəfə state-də nəsə dəyişəndə o refreshin getməsi. O refreshin qarşısını sən ala bilməzsən. O refresh gedəcək ta ki sinxron metodlar yazana qədər. Yəni bizim metodumuz hal-hazırda hesabat sinxrondur. Ona görə bu problemlə biz qarşılaşırıq. Normaldır. O sıfırın birini də azal. Bir dənə bağla. Təzədən aç. On minə qədər düşürdük. Yenə beynində qaldı. 100 mindir bu. 10 mindir, 100 mindir. Ya, 100 min, 100 min. Azı köhnədə qaldı, 15. Onda application-i 100 min, 100 mində qoy qalsın, application-i birdən bağla, təzədən aç, rekordda saxla. Hələ ki saxla. Okey, işlədi. No vuron doğru. Bir bax, getdi. Bağlandı. Nonu düz vurmadın. Kiçik hərflə vurdun, getdi. Qəqi. Ayda. Bir bu kimi prosedurlarda saxla, stop elə. Rekorda stop elə. Aha. Digərin bağla, bunu aç. Digərin bağla, yəni biri açıq qalsın, digərin bağla. Hər dəfə görürsən, indi bir dənə belə bir şey elə. İndi bir dənə add list elə orada. Add list düyməsinə vur. Hesabat. Sonra hesabat nədir?
Hesabat başlandı. Aysa, diye add count abi. Prosedür çok süratli gelir de az azaltmış onu. Bir de bir vahit de artır orada. O şey 10 min var ha. O 100 mini bir den de artır. 1 milyon ile yaddaşa ver. O gecikme kod çıksın bize. Refresh ile. Aha. Bir den de artır sıfırı. Tamam, bir den de refresh ile. O biraz hiç olmasa loading aslında çok geldi bir loading. Bir den de sıfırı artırın. Bir den de artır. Bu bayağı gelişmişim bir şey demeli. Bir den refresh ile. Okey, yavaş yavaş özün gösterir. Düz değil mi? Aha. Bir den de artır sıfırı. Burada böyle bir ameliyat geçsin istiyorum. Hoppa. Ha, okeydi. Go yaxşıdı. Bir dənə refresh elə. Okey, tamam. İndi belə elə. 0-ın 1-ini də artır. Anladım, bu dəqiqə gedəcək. Yox, o geçsin. Bizə lazımdır, o geçsin. Tamam, gözlə. Tələsmə. 10 dəfə oraya qədər sayma aldı. Həmən o 1 milyona qədər də belə, 1 milyarda qədər. Rəqəm tam olaraq bilmirəm neçədir. Ona qədər. Qoy geçsin, eybi yoxdur. Zaten məqsədimiz böyük funksiyalar üçün əməliyyatlar yazmaqdır. Gördün mü? Deməli, ne nədir? İndi bir dənə add listə vur. Yoxdur ki, add list yoxdur. Neçə indi oradaydı, necə oldu? Yalnız hesabat başlandığını yazdın. Bir dəqiqə. Konsol aç görə. Qar terminalı. Burada nəsə problem var. Başqa problem var. Aa, gəldi. Gəldi, deyir da. Gecikmə, həmən o gecikmədən qaynaqlanan. Add listə vur. Deməli, add indi count artır. Dondu. Donmadı. İndi məsələ nədir? Başdan proseduru bir də başladır. Proseduru bir daha başladığından sonra işte. Belə deyək də gördün mü? Hesabat başlandı sözü çıxdı ora. Fikir verdin? Aha. Add list vuranda hər dəfə hesabatı təzədən başladır. Bir növ belə deyək də. Və görürsən, prosedur böyük olduğuna görə listi belə add eləmir də. Hər dəfə yəni bizə problemlər çıxardır. Nəyə görə? Çünki prosedurumuz o qədər böyükdür ki, burada yazdığımız funksionallıq o qədər böyükdür ki, bizə hər dəfəsində problem çıxardır. Hər dəfəsində problem çıxardır. Aydınlamı? Başa düşdün? Bu add list eləyirsən, bax donub proqram. Çünki nəyə görə? Bura yazdığımız prosedur çox böyükdür. Aha. Add count eləyirsən, bir də buradakı rəqəmə qədər for qurur. Yəni hər dəfə proqram render olanda bu sayma əməliyyatını hər dəfə aparır. İndi bu sayma əməliyyatı olmaz, bu yükləmə əməliyyatı ola bilər, bu və yaxud da başqa bir əməliyyat ola bilər, aydındır mı? Bunun qarşısına keçmək üçün biz nə edirik? Gəlirik, use memo-nu import edirik. Use memo. Import edirsən. Mən. Və use memo-nu import elədikdən sonra qalxırsan yuxarıya və yuxarıdan, bəli, baba bu hissiyə hardandır? Bunun içərisində, hesablanın içərisində, bəli, 15-ci sətirdə. Hesablanın içərisində, hesablayab deyirsən ki, hesabla bərabərdir. Görürsən, hələ list indi gəldi, fikir verdin? Bəli, bəli. Ayaq vurubsan, neynirsən? Konstantı qarşısındakı hesabat count göndəribsən, onu Ctrl X eləyirsən. Buranı demirsiniz. Bəli, onu Ctrl X. İndi ora use memo-nu çağırırsan. Use memo-nu çağırıb içinə də bunu atıram. İçinə onu atırsan, amma error function oxşarəsi. Elə. Başlaşdım mı? Hə. İkinci element olaraq isə, ikinci arqument olaraq isə, ikinci arqumentardan yazılır. Use memo-da use callback ilə eyni işi görür. Use callback sadəcə funksiyalar üçün keçərlidir. Bu isə dəyişənlər üçün, yəni hesabat və dəyişən. İkinci arqumenti göndər də. Ehtiyac yoxdur. Nə ehtiyac var? Bir dənə zaten ehtiyac olsa ora blok açarsan. İndi ehtiyac yoxdur. İkinci arqumentardan yazılacaq. Argument deyə bax, buradan yazılmır. Oradan birincini yazdın da. Bax, bu birinci arqument. Bitdi. Vergül. Ha. Bu bir funksiya deyil, elə bir dənə funksiya qoydum da, başa düşdün mü? İndi array-ın içərisində
Ərayin içərisində bu hesabat nəyə bağlıdır? Count-a bağlıdır, düzdür mü? Deməli, count dəyişəndə yalnız bu işləməlidir, düzdür? List dəyişəndə işləməli deyil ki, düzdür mü? Doğrudur. Tamam, indi səhifəni refresh elə. İndi yalnız hesablama, yalnız belə deyək də şeydə aparılacaq, count dəyişəndə. Aydındır mı? Açsa. Açıştın. İndi gözlə, bir dənə refresh, bağla bunu. Refresh'in qarşısını almadı ha. Refresh'in qarşısını almarıq, biz. Məqsədimiz refresh'in qarşısını almaq deyil. Məqsədimiz hesabat funksiyasına yalnız ehtiyac olanda işlətməsidir. Refresh'in qarşısını almaq deyil. Zaten alabilməzsən refresh'in qarşısını. Bu materiyadır, bu burada var. Bu prosedur aparılmalıdır. Aydınlı mı? Başa düşdün mü? Amma bir var hər dəfə list əd eləyəndə də o aparılsın. Amma listin əd olunmasının buna nə təsiri var? Heç bir təsiri yoxdur ki, düzdür mü? Bəli. Amma count-un əlavə olunmasının təsiri var da. Əvvəl, məsəl üçün, 100 min idi, indi olacaq 100 min 1. Düzdür mü? Doğrudur. Yəni, bu use memo, yəni hesabat funksiyası count-dan asılıdırsa, yalnız count dəyişəndə işləməlidir. Yəni, list dəyişəndə işləməməlidir bu. Başa düşdün mü? Aydındır. Bax, məqsədimiz odur ki, yəni verilən dəyişəni, bu arada on bağlı, set bağlı təzdən aç, da x-onu təzdən aç, o ilişim. İlişim. Bağla dedim, bu RAM-da indi arxada prosedura aparır o. Bağla təzdən. Tak, buradan da bağlayayım. Yox, oradan ehtiyac yoxdur məncə. Local host ya. Okey. Bu açılsın. Konsola. İnspekt elə səhifəni. Birincidə yüklənəcək. Amma sən list əlavə elədiyin vaxt da o hesabatı aparmayacaq. Sadəcə count əlavə eləyəndə o hesabat dövrəyə girəcək. Başa düşdün mü? Aha, bildim. Aradakı fərq odur. Bəli, bu da demək olar ki, use effect-in bir növü. Use effect yox. Use callback. Hookların bir növüdür. Bax, indi. Count-a dəymə. Count-a dəymə. Dəysən hesabat bir də gedəcək. Bax, vur, əlavə elə. Add list elə, bax. Görürsən, sürətli formada əlavə oladındır. Düzdür mü? İndi count əlavə elə. İndi count əlavə elə. Count əlavə olunanda hesabat təzdən başlandı. Gördün mü? Aydındır. Amma sən bayaqları birincidə test eləyəndə nə edin? Add listə vurdun, gözləmə getdi. Düzdür mü? Ekran itdi, nə edin? Düzdür mü? Hətta onu belə eləyə bilərsən. Bunun eynisini kopyalı aşağı. Müqayisə eləmək üçün eynisini kopyalı aşağı. Aşağıdakını al komentə. Yuxarıdakından da use memonu götür. Use memonu götür, birbaşa hesabat qalsın. Bunları götür. Bayaqşı kimi. Bəli, bayaqşı kimi. Yəni, bir dənə yaz özündə test elə görələ. Belə deyək, add list eləyəndə bayaqları biri hesabata girirdi, düzdür mü? Amma indi girməyəcək. Bunu bağla təzdən aç məncə, bloka düşür. Hər dəfə gedir, orada blok timeout-a düşür, belə deyək də problem çıxardır. Local host 3000. Bu açılsın. Bunun açılması 2 qatına gedəcək. Çünki 2 dənə render var axı, düzdür mü? 1 count, 2 list. Və hər dəfə render olanda nə edəcək? Hesabat işə düşəcək. Aydındır mı? Və amma use memoya qoyanda nə olur? Yalnız count, yəni asılı olan dəyişən dəyişdikdə. Başa düşdün mü? Aradakı fərq budur. Okey. İstəsən rekordu saxla. Okey, tələsmə. İndi item add list elə. Görürsən, hesabat başlayıb, amma hələ add list gəlməyib. Görürsən mi? Niyə? Çünki arxada foru aparır. Hələ foru aparır. Bu foru buradan keçəndən sonra bu hesabatları aparacaq, gələcək return-ə çatacaq. Başa düşdün mü? Anladın? Bəli, bildim. Aradakı fərq budur. Okey? Bu vaxtı işləyir. Sual var bura qədər nəsə? Xeyr. Başa düşdün. Normaldır, yəni. O normaldır. O dediyi şey normaldır. Belə elə. 8-ci sətirdə console.log yaz. Hətta console.log-a eyni də yazdır. Hətta konsolda da görək. İşte hesabat başlandı. Bir də hesabatı return-dən sonra səncə console.log işləyəcək. Return-dən qabaq yazdı. Console.log e. Şimdi bir dənə səhifəni refresh elə. Amma bu tərəfə bağlı aç da hər dəfə. İlki baxın. Bildiyin necə?
Göstersin. İndi hatta istesen eləyərik, o şey hesabatı gözləməz. Bunu da eləyə biz. Hoppa. Okey mi? 9000 9999 heç oxuya da bilmirəm də bunu. Aydın Evet. mı? Aha. İndi 100 memonu qaytar yerinə. Bu birisini at. Yani bəli. Bir dənə səhifəni hesabat başlandı. Refresh eləsəydin daha yaxşı olardı. Bax hesabat başlandı, hələ hesabat bitmiyor. Fikir versən mi? Dur bir Refresh. dənə təzədən refresh. Bəli, bu təzədən refresh. Yo, elə elə də eləyər. Məncə eləyərdi o. Məncə eləməlidir. Hələ bayaqki hesabat indi bitmir. Fikir verirsən. Düz eləyirin elə. Bağlayıb açmanın daha yaxşıydı. Yəni daha az vaxt itirərik. Sənə hər dəfə intervyularda sual verirlər. Asinkron metodlar. Bəli, Ha, indi onu da göstərərəm yeri gəlmiş. bəli. Açılsın. Sən rekordu saxla. Tamam. Boş yerə gözləyirik çünki. İndi yo, ad listelə gəldi nəhayət. İndi ad listelə. Listin heç bir aidiyyatı yoxdur, düzdür mü? Amma ad count eləyəndə, indi ad count eləyəndə gedəcək bloka. Düzdür? Aha. Bax hesabat başlandığını verəcək, ad count elə. Hesabat başlandığını verəcək, hesabatın bitməsi də birazdan bitəcək. İndi mən sənə bir şey deyim. Bir də dəyişikliyi eləyəndə çalış bu böyük əməliyyatlardır, onu sənə deyim. Çalış bunu şey eləməyəsən, belə deyək də, hər dəfə kontrol es eləmə. Anladın mı? Başa düşdün? Necə? Hər dəfə yəni hər primitiv şey dəyişdikdən sonra kontrol es eləmə də, test eləyəndə kontrol es elə. Aha, bildim Yəni bildim. bir dənə nöqtə qoyub kontrol es eləmə, bildin necə? Yəni biraz gözləmə olsun da, çünki görürsən burada şey var da, yəni problem olur bizə. Aha. Gedir blok, blok, blok. Təsəvvür 4 dəfə, 5 dəfə dalbadal bu funksiya işə düşəndə hər dəfə sən kontrol es eləyəndə bunu refresh eləyir axı, bildin necə? Və Aha. 4 dəfə, 5 dəfə Evet. bu dalbadal işə düşür, bilirsən çökür. İndi gəl belə eləyək. Mən istəyirəm ki, hesabat başlayanda bu hesabatı arxa fonda aparsın. Necə set timeout var? Arxa fonda aparır, keçir növbəti əməliyyatlara. Var da belə bir şey, düzdür mü? Aha. Doğrudur. Mən istəyirəm ki, həm o cür eləyim. Yəni o cür əməliyyat yazım. Onun için de yazıram. Constant. Buraya. Constant'dan sonra ora yox, bu da hesabat funksiyasına. Bu funksiyanı asinxron eləyəcəm. Yəni indi sinxrondur. Sinxron nədir? Bax funksiyalar iki cür olur. Ha. Sinxron və asinxron. Kontrol S eləyibsən ha bu arada. Sinxron funksiyalar nədir? Sinxron funksiyalar o funksiyalara deyilir ki, onlar biri icra olunmamış digərinə keçmir. Necə ki burdakı kimi. Bax bu, sonra bunu gözlədi. Bu bitəndən sonra aşağıdakılar icra olundu da, düzdür mü? Aha. Doğrudur. Bu bitməmiş, gəlib bura təzə listə əlavə eləmədi ki, düzdür mü? Yəni return map eləmədi ki onu. Doğrudur mu? Bitməsini gözlədi də. Ahanı biraz nəsə şey dedi. Yəni an Bəli, başa başa düşdüm mü? Okay. boş. İndi nə edək? İndi bu funksiyanı asinxron olaraq təyin edək. Yəni asinxron nədir? Belə deyək də gözləməsin. O funksiya belə deyək də digərin gözləməsin. Yəni bir funksiya çağırıldı. Yəni onun nəticəsi gözlənilməsin. Arxa fonda özü üçün aparsın əməliyyatı. Nə vaxt bitər, bizə onda cavab qaytarar. Aydındır mı? Ha. Elə bir funksiya yazmaq istəyirik. Bunun üçün nə edirik? Gəlirik, konstantdan sonra yazırsan async asayıcı. As. Yox, konstantdan sonra yox, üzr istəyirəm. Bundan qabaq, bax, bundan qabaq. Async. Bax, buradan. Bərabərlikdən qabaq. Yeah. Aha. Deməli, asinxron elədik bunu və indi edəcəyimiz iş nədir? Tələsmə. Deməli, okey, bir dənə bağla təzədən aç.
Kontrol S eləyim. Kontrol S elə və təzədən bağla, təzədən aç. Localhost və inspect elə səhifəndə. Bir dəqiqə. Bu özünə gəlsin. Nə edir bu? Use memo-nda sil də burada. Use memo-nu al komentə və belə bir şey elə. Deməli tələsmə. 10 çıxar tə komentdən. Bir dənə refresh elə. Yaddaşa ver refresh elə. Bu bayaqki əməliyyatda qalıb edəyəsən. Məsələn, bayaqki əməliyyatda qalıb, bir dənə səbirli ol. Qo bitsin, bir dənə alın. Bu arada ekranımı da təmizləyim mən. Tak, deməli, neynədi? Gəldi, hesabat, bu nədədir? Hesabat başladı. Burada başqa nəsə problem var. Bu nəyin problemidir? Amma işləyir. Yox, işləyir. Məsələ o deyil. UI-da nəsə çıxmadı. Yəni UI element açıldı da və bitdi də UI-da nəsə çıxış olmadı. Problem odur. Bir dənə səhifəni refresh elə təzədən. Başqa şeydir. Başqa, yox, gecikmə ondan ola bilməz. Başqa məsələ var ya burada gecikmə üçün. Hesabat var. Bayaqdan kontrol S elədiklərinin cavabları indi gəlir. Prost burada nəsə başqa bir şey var. Problem başqadır. Bunu bir dənə bağla. Təzə səhifədə aç. Burada başqa bir problem var, məsələn, onun. Bir də rekordu saxla, görək, bir dənə göz yazdırək başdan. Deməli, asinxron funksiyaları bu cür mənimsədə bilmərik, təbii ki, await yoxdursa. Asinxron funksiyalar gözləmə moduna keçdiyi üçün orada bir də zen, belə deyə, və keçdən istifadə edirik. Edəcəyimiz iş nədir? Burada hələ ki, test edirik, deyə, buranı al komentə. Yəni, forun içərisində hələ ki, al komentə. Birazdan açacaq. Gə, birinci asinxron funksiyamızı yazıq sonra. Keçirsən bura. Hesabatdan sonra nöqtə vergül qoyursan. Hesabatdan sonra nöqtə vergül qoyursan. Və növbəti sətrə keçirsən, bərabərliyi silirsən oradan. Yazsın hesabat. Okey. Və sonuna bir dənə, yox, yazıbsan da, daha hesabat yazıbsan, doğru. Funksiyanı çağırırsan, sonuna bir dənə, sonuna bu altından niyə xət çəkdi bunun? Konstant hesabat bərabərdə hələ ki, 0-dan filan bir şey qoy da. Bərabərdə 0 yaz. Ya 1 yaz. 0 yaz. 0. Okey. Və keç aşağıya bura. Bəli. Oradan da yaz. Nöqtə zin. Bura. T-hın. Ha, zin. Aha. Və bu zin də 2 dənə element qaytarır. Onun içərisində bir dənə raf funksiyon yazırsan. Respons geri gəlir sənə, bir dənə res geri gəlir, resi qaytar. Elə res argumentin içində gəlir, babu argumentin içində. Başa işdim mi? Vergül, buradan aç blok mötərəzəni, yox, blok mötərəzəni aç. Burada, ya. Buradan, RF funksiyonun qabağında blok mötərəzə, orada blok mötərəzə görübsən sən. Aha. Blok mötərəzə, blokdur o. O, baxışlayın. Vergül yoxsa belə bilənsinə? Vergül yox, blok mötərəcə, bəli. Və yaz oraya, hesabat bərabərdir res. Resi də bu arada konsola yazdırarsan. Hesabat bərabərdir res. Bu arada buna konstantdan eləmə də, bunu letlə elə. Ki, sonradan onun qiymətini dəyişə bilər. 16-cı sətrə... Bildim.
Resi de buradan yaz da karşısına bir virgülle falan yaz ki bilək bu responsdur. Yani bir işare koy. Konsolun içinde çıkan resim de içerisinde bir işare koy. Bak burada. Ne işareti konusu? Virgül mesela dırnaqda yaz ki res. Yani bu işare koymak birinci seferde değil ki koyursan. Bilək de bu resti. Yani karşısına bir tane şey element çıksın. Səhifəni bir tane refresh elə. Görürsen bak, responsun burada qayıdır. Fikir versen mi? Özde iki dəfə. Görürsen? Aha. Aha. İndi neyini? Oh. Səhifəni buradan, bunları aç komentdən. Bayaqları timeout'a düşür. Da düzdü mü? Doğrudur. İndi bir Aha. tane refresh elə səhifəni. Bağla təzdən aç hətta. Bağla təzdən aç. Ve görürsen bayaqları timeout'a düşen funksiya gör nə sürətlə açılır. Konsolda aç. Konsolda aç. Tamam. Gobi'den uzun toplasın. Burada şey vermişik. Oradan Ne bu? foru kurmuşuq. Bəli. Bu gözləməni etməyəcək də bir növ. Belə deyək, hesabat işə salacaq. Hesabat işə saldıqdan sonra indi bir dənə count artır. Yox, count bu cür artanda zaten heç nə vermir. Gözde aşağıda var, tələsmə var. Hesabat başladı, çıxıb. Bak, hesabatın şey heç. Add list elə. Add list elə. Eləmişəm. Add list eləmişsən. Galiba 2 defa klik etmişim. 3 defa daha doğrusu. Responsu geri qaytardı. Bəli, qaytardı. 2 dəfə respons geri qayıtdı. Və İstimiz ve hala gelmeyip. Konstantdan bir adet asinkron funksiya geldi. Dedi oranı gözleme. Oranı gözlememesini təyin elədik. Dedi Geldi. istəmirik. Cevabı. Hesabat hala da bir de kaldı. Fikir verirsen. Hesabata klik edelim mi? Değişmez de. Çünkü neye göre o senin içerisindedir ya. Digərin içərisində. Sən dəqiq add listə klik eləmişsən. Bəli, add listə klik edəmişəm bəli. Add listin içərisində bir konsol logdan falan bir şey qoy. Log add list. Ela. List eləmədə dırnaqda bir şeyler ver ki bilək o add list. O başlanğacı da açdı. Bakalım host. Bu başka nece geciktirə bilərik? Rekordu saxla, okey. Rekordu bir dənə saxla. Necə? Deməli, biz asinkron funksiyaları göstermeye çalıştık. Burada bir məsələ var ki, asinkron funksiyanı buradan təyin elədik. Asinkron funksiyanı təyin etdikdən sonra çağırılma üsulu bu formadadır. Zen deyirik, yəni asinkron funksiyadan cavab gəldiyi de bu zenin içərisi işe düşür. Ama bir məsələ var ki, biz bura for qoyanda for zaten, belə deyək de, bizim proqramla əlaqəmiz kəsilmədiyinə görə, əməliyyat burada asinkron getmir. Mən onu diqqət istəyirəm, unutmuşam, deməyi unutmuşam da belə deyə. Normalda necə olmalıdır? Asinkron funksiyaların məqsədi nədir? Onu zaten Axios'da biz ətraflı izah eləyəcəkdik, hansı ki custom hook'larda da hətta onu izah eləyəcəkdik. Yəni bizim komp normalda tutaq ki serverdən və yaxud da hər hansı bir faildan məlumat oxumağımız lazım olur. Burada da bizim proqramımız var. Düzdürmü?
Məsəl üçün, ad gəlib burada, adlar var, burada şəkillər var, burada hər hansı bir istifadə məhsulların siyahısı var, doğrudur mu? Və burada da aşağıda da futur bölməsi var. Aydındır? Belə olan halda nə baş verir? Normalda birinci ad yüklənir, sonra məhsullar yüklənir, sinxron gedən əməliyyatlar, sonra list yüklənir, sonra futur yüklənir. Amma halbuki biz adı serverdən, adı özümüzdən gətiririk, amma məhsullarla belə deyək də, məhsulların listinlə faylımızı serverdən oxuyuruq. Aydındır? Və biz kompüterlə, yəni öz proqramımızla əlaqəni kəsdiyimiz anda, yəni bura heç var, burada. Burada artıq əlaqə bizdən qırılır, biz qoşulluq xarici serverə də, məsəl üçün Axios vasitəsilə indi növbət dərsimizdə eləyəcəyik, xarici serverə qoşulluq. Xarici serverə qoşulanda buradan gələn cavabı gözləmək yerinə, buradan gələn cavabı gözləmək yerinə. Biz nə edə bilərik? Deyərik, sən keç digər əməliyyatları da icra elə, o da gedər digər əməliyyatlarını icra eləyər. Aydınmı? Və cavab gələndə aparıb o cavabı bura məni yapışdırar. Başa düşdün mü? Yəni bir növ belə deyək də, buradan gələn cavabı gözləmir. Elə bir keçir növbətləri icra eləyir. Məsəl üçün, nümunə olaraq indi mən sənə bir link göstərəcəm. Oradan görəcəksən əslində. Biz e-commerce sistemində bunu eləmişik. Bax, e-commerce sistemi düzəltmişdik biz. Atıram ora, bax. Atdım e-commerce sistemi linkin sənə. Aç o e-commerce sistemin. Aç e-commerce sistemin. Bax, sistem açılır. Bir dəqiqə. Səndə bu sistem internetin yəni maşallahı var, həqiqətən. Gözlə belə deyək də, sistemi səndə açan kimi avtomatik vurur da dataları. Bir dən Ctrl Shift R elə. Bax görürsən ortada bir Ctrl Shift R ilə görəcəksən. Bax bunlar yüklənməmişdən qabaq bax görürsən birinci bunları yüklənir. O ani gedişməni görürsən orta boş olur. Görürsən bəli, bəli. O bilirsən nədir? O asinxron əməliyyatdır. Əslində məndə o biraz da belə deyək də şey gedir. Zəif gedir internet sürətimdən asılı olaraq. Yəni belə deyək məndə orta biraz boş qalır. Və elə bir belə deyək proqram açılanda gedir serverinə əlaqə qurur. Serverdən datanı gətirənə qədər da buranı gözləmir. Aşağını da yapışdırır. Görürsən, ortanı boş saxlayır. Data gələndən sonra aparır, yazır ortaya. Bax, bir dənə Ctrl Shift R elə görəcəksən. Bax, aşağı da və yuxarıda oradadır. Bax, Ctrl Shift R elə. Görürsən mi? Aşağı və yuxarı yerindədir. Futur da oradadır. Görürsən? Futur da görsənir. Nav da oradadır. Amma məsələ nədir? Orta sonradan gəldi ora. Bax, o asinxron əməliyyatdır. Yəni, ortada böyük bir əməliyyatlar var. Həmən o əməliyyatlar icra olunana qədər aşağıdakılar tez bazar icra olunanları zaten icra edib atır ekrana. Da burada elə bir növ belə deyək də şey eləmir də. Bunu məni gözləni, nə bu kimi işləri görmür. Aydındır mı? Yəni ortanın burada tutaq ki 3 saniyəlik bir əməliyyat varsa, burada 30 saniyəlik əməliyyat varsa, 30 saniyəni gözləyib sonra 3 saniyəni icra eləmir. Birinci 3 saniyəni icra eləyir, sonra 30 saniyə gələndə də onu icra eləyir. Başa düşdün? Asinxron əməliyyatlar budur. Başa düşdün mü asinxron funksiyaların məqsədin? Bəli, yəni bəli. Fayllardan, serverdən nə soxuyanda əməliyyatlarımızı biz asinxron olaraq qeyd eləyirik ki, gələn datanı belə deyək də ortada qırılmalar, yəni belə deyək də loading, yersiz loadinglər olmasın. Biz amma indi yazdığımız nümunədə keç Visual Studio-ya yazdığımız nümunədə bizim məqsədimiz o fora, biz bir dənə bir şey diqqət istəyəliyib, sistemsiz işləmişdik, fora vermişdik və for vasitəsilə də bizim serverinə əlaqəmiz qırılmır axı, düzdür mü? Yəni, komputerimizin əlaqəmiz qırılmır da, bu for da bizim öz komputerimizdə icra olunduğuna görə heç bir nəticə əldə eləyə bilmirik. Başa düşdün? Amma bu dərsimizin əsas mövzusu nədir? Əsas mövzusu use memo-dur ki, bunları al komentə bunları. Use memo-nun da məqsədi nədir? Dedik, sırf belə aşağıdakını aç, 21-ci sətirdəkini aç. Sırf use memo-nun da məqsədi bundan ibarətdir ki, buradan da for-u aktiv elə. Sırf belə deyək də, bağlı olduğu komponent işləyəndə işləsin. Bu arada bu hesabat da buradan, bunu da al komentə. Bunun 16-cı sətri. Yəni, sırf bağlı olduğu komponent, yəni count dəyişəndə işləyir, digər hallarda işləmir. Bax, ədə vur, görəcəksən ki, hesabat başlandı sözü yazılmır ora. Ədə vur. Yazılmır. Gəldi amma. Refresh elə bir dənə, səhifən refresh elə. Səhifən refresh eləsəm, getdi. Çünki hesabatı bir dəqiqə. Yox, bu elə məsələ odur ki, sən bunu aktiv elədin, yəni bunu aktiv eləməsəydin də olardı, bunu bir dənə aktiv elə.
Çünki bizim zaten hesabat başlandı sözü yazılıbsa deməli çağırılıb deməkdir. Yəni başa düşdünmü? Anladın? Yəni for ora qoyub real görməyin nə mənası var? Bu Normal açılsın, refresh et. değil, şey ya. Burada nəsə problem var. Nədir problem? Asinxron funksiyanı deyir belə çağıra bilməzsən də düz deyir. Bunu asinxron qoyubsan axı. Ha, gəl belə elə işte. Yaxşı. Asinxron qoymuşuqsa gəl bura belə yaz. Buraya yaz await. Bunun qarşısında bir dənə await yaz. Babunun qarşısına. Yo, asinxronu qaytar yerinə. Asinxronların üzerinden bir də keçəri lazım olsa. Burayla işin yoxdur. Babura bəli. Aha. Və evet burada bunun da qarşısında bir daha asinxron yaz. Yəni o callback'ın qarşısına da asinxron yaz. Async. Yəni async olmasa orada evet işlədə bilməzsin. Refresh elə. Nədədir problem? Use me my asynchron funksiya qəbul eləmir. Qəbul eləmir. Çox böyük etmə. Qaytar yeri. Eyb yoxdur. Asynchronu buradan silərik. Problem deyil. Yuxarıdan da sil. Buradan da sil. Bak, problemi çıxardan budur. Bu cür zendən çağırılmalıdır ya asynchron funksiyalar. Başa düşdün mü? Aha. Biz də zendən çağırmamışıq. Tamam. Add list ilə. Add list görürsən, amma hesabata vuranda hesabat əlavə olunmadı. Düzdür mü? Amma add eləyəndə amma hesabat əlavə olunur. Yəni burada for olsaydı zaten o dövr işləyəcəkdi. Da for'u yazmadıq da. Bayaq nəsində biz boş yerə for yazırmışıq. Amma bir növ praktik olaraq da gördün özündə. Amma məsələ nədir? Burada bir növ belə deyək də. Yəni bu funksiya sırf bağlıdır nəyə? Count'a. Count dəyişənində işləyir. Var. Bu hukumuz da bizim use memo hukumuzdur. Kiçikdir. İstifadəsi use callback'a bənziyir. Amma məsələ nədir? Məsələ çox geniş, belə deyək də, məqsədi var. Çox məqsədlidir. Aydın mı? Belə. Sual var nəsə? Evet. Sual yoxdursa yekunlaşdıraq. Növbəti dərsimizdə